Ötən gün Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Cənnət Bağı Şirkətlər Qrupunun təşkilatçılığı ilə Muzey Mərkəzində Güney Azərbaycandan olan tanınan rəssam, heykəltaraş və musiqiçi soydaşımız Vədud müəzzinin fərdi yaradıcılıq sərgisi keçirilib. Sərgi xalq çalğı alətlərinin ifası ilə açıq elan olunub. Daha sonra Mədəniyyət və Turizm Nazirliyinin əməkdaşları, rəssamın dostları çıxış edib. Rəssamın yaradıcılığı haqqında öz ürək sözlərini deyiblər. Əsl sənətkar bilir ki, bildiyimizin qədəri var, bilmədiyimizin qədəri yoxdur. Ona görə Vədudun əsərləri həmişə yaşayır edir, çünki realistik realizm gələcək yaddaşıdır. Və mən Vədudun bir söz demək istəyirəm, o barcası olu demək istəyirəm, o bizim ən gözəl dahi şəxsiyyətləri. Həyatdan gedilmiş, həyatdan yaşayanlarla, həm İran böyük şəxsiyyətlərin, həm Azərbaycanın dahi şəxsiyyətlərinin obrazları yaradır. Və bu obrazlar həməşə əbədi olaraq yaşayacaq. Çıxışlardan sonra sərgiyə baxış olub. Məşhur heykəltaraş rəssamın fırçasından çıxan yaradıcılıq məhsulları sərgiyə gələnlərdə böyük təəssürat oyadıb. Onun müxtəlif üslubda çəkdiyi rəsimlər rəssamın daxili təxəyyülünün məhsulu olsa da, eyni zamanda canlı həyatdan götürülən müxtəlif məqamlara fərqli baxışın olduğunu açıqlayıb. Bir nömrəli heykəltaraşdır. İranda onun əsərləri ilə mən tanış olmuşam, onun qoyduğu heykəllərlə. Elə bir canlı yaradıb heykəlləri. Mən şəxsən fəxr edirəm ki, mənim elə bir dostum var, İranın elə bir əslən Azərbaycanlı olan oğlu var. Belə sərgilərə çox az-az rast gəlirik hal-hazırda. Yəni, bu sərgi mənim çox xoşuma gəldi. İş baxımından, rənglər baxımından, işlər çox canlıdır, insan cəlb edir. Yəni, keçəndə yəni, dönüb bir də baxmaq istəyirsən. Buna görə yəni, sərgiyə gəlməyə həqiqətən dəyər, gəldiyimə görə də yəni, çox şadam. Çox gözəl. İşləri var ki, adam baxdıqda mat qalır, heyran qalır. Yəni, bu bütün sənətlərində belədir. Bilirsiniz ki, Vədud tək rəssamlıq yox, musiqidə də elədir. Həmi İran rədiflərinin ayaqbaş hər ustadı demək olar ki, İran musiqisinin rədiflərinin ustadlarından biridir. Və deyə bilirəm ki, Vədud gözəl İran tarixinin ifaçısıdır. Çox gözəl saz ifaçısıdır və Azərbaycan musiqisinin xanəndəlikdə də ki, deyə bilərəm, çox yuxarı ifaçılarından, ustad ifaçılarından biridir. Mən belə deyə bilərəm ki, düzdür qədimdən deyiblər ki, bir işdə insan eləyə bilər müvəffəqiyyət əldə gətirə, ancaq Vədudun istedadı ilə bağlıdır. Nədən ki, bu adam çox fərqli bir işləri var da. Bilirsiniz, klasik sənətlə az adamlar məşğul olur. Avropa mədəniyyətində çox meyilli gənclərimiz var. Lakin klasik sənət həmişə əbədidir. Və Vədudun əsərlərinə baxanda o Azərbaycanın və İranın ən dahi musiqi, elmi, incəsənət xadimlərinin əsərlərini, onların portretlərini işləyiblər. Mən də düşünürəm ki, o da onlar o portretdə də gələcəyin yaddaşıdır. Səsi bütün Azərbaycan tanıyır. Həm o tay, həm bu tay. Və mənim də qismətimdə oldu ki, bir onu musiqiçi kimi tanıdım, indi gəldim rəssam kimi daha yaxından gördüm. Çox gözəl sərgidir, çox xoşuma gəldi. Güney Azərbaycanlı soydaşımız heykəltaraş rəssam əsərlərində dünya gözəlliklərini təsvir etməyə çalışdığını bildirib. Burada olan əsərlərin demək olar bir 20% İranda işlənibdir, amma qalan hissəsi mən bunların hamısını Bakıda işləmişəm. Yəni, bu işlərdə burada Bakı hissiyatı ilə, yəni belə deyim sizə, çalışırdım ki, müxtəlif mövzularda əsərlər olsun burada və əlimizdən gəldiyi qədər bilmirəmdir, necə alındı, amma çalışacağım ki, inşallah gələcək illərdə də inşallah belə sərgilər inşallah burada olsun. Onu da qeyd edək ki, Vədud Salimoğlu müəzzin İran İslam Respublikasının Ərdəbil şəhərində anadan olub. 1980-ci ildən peşəkar rəssamlıq fəaliyyətinə başlayıb. Rəsim və incəsənət kurslarında iştirak edib, Türkiyənin Memar Sinan Universitetini bitirib. Amerika Birləşmiş Ştatları, Fransa, Kanada, İranın Təbriz, Urmiya, Rəşt, Ənzəli və Ərdəbil şəhərlərində fərdi sərgiləri təşkil edib. Bir sıra beynəlxalq sərgilərin iştirakçısıdır. Azərbaycan-İran mədəni əlaqələrinin yaranması və inkişafına xidmət edən rəssamın Bakıda ilk fərdi sərgisi 2002-ci ildə Azərbaycan Dövlət İncəsənət Muzeyində keçirilib. O, 2002-ci ildən Azərbaycan Rəssamlar İttifaqının fəxri üzvüdür. Mayın 22-sindən 26-sına kimi keçirilən sərgidə rəssamın son illərdə İranda və Azərbaycanda yaratdığı əsərlər nümayiş olunacaq.